Əvəz Zinalı və Elçin Sadıqov barəsində həbs qəti imkan tədbiri seçilib. Binəqədi rayon məhkəməsi Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən Xural TV-nin baş redaktoru Əvəz Zeynallı barəsində həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı göndərilən təqdimata baxıb. Konkret az xəbər verir ki, məhkəmə Əvəz Zeynallı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı qərar çıxarıb. Məhkəmə həmçinin Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən Elçin Sadıqovla bağlı həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı göndərilən təqdimatı təmin edib və onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı qərar çıxarıb. Qeyd edək ki, Əvəz Zeynallıya Cinayət Məcəlləsinin 311.3.3 maddəsi ilə ittiham irəli sürülüb. Bu maddə ilə onu 8 ildən 12 ilədək həbs cəzası gözləyir. Elçin Sadıqovun adı isə müdafiəçisi olduğu iş adamı Rasim Məmmədovun ailəsindən 20 min manat rüşvət alınaraq Əvəz Zeynallıya verilməsində hallanır.